Kimnaz ana, ilk olarak size de başsağlığı veririm. Bayağı bir söz dediniz ki, oğlumuz şehit olandan sonra 3 aya yakındır ki, her gün ağlayırıq, ağlamaqla elimizden heç ne gelmir. Siz özünüz de mümin xanımsız, ümumiyyətlə bu kent mümin kentdir. Xüsusilə de şehidimiz özü de namaz qılan olub. Tarixdə elə ibrətlər var ki, Kərbala müsibəti olanda xanım Zeynəbin ailəsindən bir gecədə 18 nəfər doğma, qardaşları, qardaş uşaqları şəhid olur. 18 nəfər bir ailədən doğma yaxınlar şəhid olur. Amma o səbr eləyir. Yəni səbr eləyir, yəni Allahın hökmüdür. Təbii ki, övladı verən də Allahdır, alan da Allahdır. Şəhidlər haqqında bizim dinimizdə də o qədər kəlamlar var. Ona görə səbr eləmək lazımdır. Bu itki təkcə sizin ailənin deyil. Bütün kəndiniz olsun, bütün elimiz, obamız hamı təəssüflənir, hamı kədər hissi keçirir. Xüsusilə Rusiyada olan o qədər insanlar var ki, sizin kəndçilər hamı mənə zəng eləmişdilər ki, bəs gedin bizim şəhidimizdə çəkin. Ulyansk şəhərindən Abazər qardaşımız var. Neçə gündür mənə zəng gəlir, xahiş edib ki, valideynlərinə başsağlığımı çatdırın. Hamı sizin dərdinizə şərikdir, kədərinizə şərikdir. Allahın qismətidir. Şəhidimizin 18 yaşı olub, belə də yəni böyük ömür yaşamayıb. Bir geniş, yəni onun həyatı haqqında geniş tanım, onun həyatı uşaqlığından ibarətdir. Məktəbi qutarıb sonra da əskərliyə gedib. Hələ biraz uşaqlığından danışın. Uşaqlıqda necə uşaq idi? Uşaqlıqda heç ona uşaq demək olmazdı sizə qurban. Çox zəhmətkeş, çox qayğıkeş, ata-anasının qayğına qalan. Quran əhli idi. Quran oxuyurdu. Uşaqlıqdan Qurana meyli idi. Oxumadı dedi, ancaq oxumayacağım. Quranı oxudu. İşləyirdi. Uşaq idi, ancaq başını hər işə yeni soxurdu. Nə işləyirdi? Nəyə marağı var idi? O maşın kraska vurdu, maliyyar idi. Ana o həvəsimə, yəni onu istəyirəm. Maşın kraska vurdu, ustası da oldu. Hayıf, hayıf o uşaqdan, hayıf. Nə deyim sizə qurban, uşaq. Çox qeyrətli uşaqdır sizə qurban. Çox qeyrətli uşaqdır. Nə deyim valla. Orta məktəbi müvəffəqiyyətlə vurdu başa. Sonra çağırdılar hərbiyə. Hərbiyə də onu necə lazımdır, gülə-gülə yola saldı. Elə gündə mənlə zəngləşirdi atası, inan mənlə. Necə lazımdır. Hərbiyə getməyə yadınızda mı? Niyə yadımda deyil? Məclis tutmuşdunuz? Məclislə qurmuşdu, bəli, qonaqlıq verdi. Hamısı gəlmişdi, Allah qonşuların canını sağ eləsin. Hamımız gəlmişdilər, hamısı. Elə Vaykomatadan onu yuvasılma, hamısı gəliblər. Allah razı olsun gələnlərdən. Yəni, Allah canlarını sağ eləsin. Ayın 4-ü, 12-yə işləmişdi, yola saldı uşağı, gəldi evə. Sonra uşaq düşdü, birinci Ağcabəyər getdi. Ağcabəyə çatan kimi... Ağcabədir hanım. Ağcabədir rayonu, bəli. Hələ çatan kimi bizə zəng elədi, ana yaxşıdır hər şey, yəni... Hələ yəni, təzə çatmışı. İki ay orada qaldı, sonra onu apardılar Beyləqana, 181 nömrəli çatıda. Onu verdilər kəşfiyyata. Yazdılar ki, yəni boya görə 2 metrə boyu vardı uşağın. Yəni keçirdi də, salda əskərdi də, nə bilim sizə qurmayla, gündə zənginləşirdi. 27-si, ayın 6-sı, 6-da müharibə başladı. Onlar 28-i müharibə idilər. Amid, yəni kəşfiyyat dəstəsi ilə. 22 kəşfiyyat uşağı idi, bir də komandir. 23 nəfər. Deməli, həmin gün 28-i davada idilər. 29-u gün orta, 12-yə işləmiş, 5 dəqiqə mənə zəng elədi. Dedim, gördüm, bu ağlayır. Deyim, Amid, nə olub, niyə ağlayırsan, mən balam? Dedi ona müharibə davadır. Yəni mənim dedim bəs sən niyə ağlayırsan? Sən salamatsan dedi ona salamatam. Dedi mən 6 aydır mənlə bir yerdə yeyib yatır, durur. Yəni mənim qollarımda uşağın canı çıxdı. Son damla qanıma qədər varam ermənilərlə. Dedim ana qurban, üzr istəyirəm böyüklər bağışlayın. Dedim ana qurban, mənim işığımı söndürmə. Bir dənə uşağımsan. Evimi xarab eləmə. Dedi ona yox. Dedi ona sən dözərsən. Sənin ürəyin böyükdür. Mən səni tanıyıram. Ataya deməyəsən, atanın ürəyi zəifdir, o dözənməz. Sonra söndürdü telefonu. Axırıncı zəngi sizə qurban olum. Ayın 30-u idi. 30-u idi. Axşam namaz azan verirdilər. Gördüm o zəngdə biz də həyatdayıq. Mən dedim atası bir də əmsi oğlu Elçi. Qayınım oğlu. Elə bu həyatda bu çomanın böyrünə qalmış. Görürüm dedim mən Amid deyə zəng eləyir. Heç nə qabaq, yəni qabaq kim daha mənə zəng eləmədi. Salam verirdi. Ana necəsən? Nəsən? Ürəyimsən, həyatımsan. Amid bununla Amid tamamilə başqa adam idi həmin günü. Dedim Amid bir də adam ona necəsin? Ancaq bu 6 ayı, 6 ay tam olan günü tabutu gəldi sizə qurban.
Bu 6 ayı her gün mene zang eliyirdi, axır sözü bu olurdu. Ana, mən bilmirəm siz necə olarsınız, ata, ana, sizə kim baxacaq? Dedim, necə edin, mən bulam, biz öz evimizdəyik də, soldat sənsən, biz sizin, yəni, Allah sizi qorusun, bütün soldatları sən də onları içində. Dedi, ona, yox, 30-u zəng elədi, daha nə kef soruşdu, nə heç də soruşmadı. Dedi, ana, mən şəhid olacaqam, ayın 30-u azan verirlər axşam üstü. Dedim, vuy, Amit, bu sözü demə, mən bulam, mənim işığımı söndürmə. Dedi, ana, yox, dedi, ona, ataya deməyəsən. Sən ürəyin böyüdür, sən dözərsən. Dedim, yox, mən bulam, mən də dözə bilmərəm. Sənin yoxluğuma mən dözə bilmərəm, sənə qurban olum. Gəl mənim işim, dedi ona, yox. Torpaq qeyrətimdir, vətən namusum. Dedim, bu vətən bizə nə bu, dedim. Dedim, çın bol, dedi, yox, ana. Torpaq qeyrətimdir, vətən namusum. Dedim, sən qurban olum, Amit, işığımı söndürmə yine. Dedik, yox, ana, burada nə sən mənə yəni, rol oynayırsan, nə atan, nə evin, nə eşiyin. Sum damla qanıma qədər varam ermənilərdən. Yəni, torpaqlarımızı işğaldan azad edəcəyik. Sağ olsun prezidentimiz. Bu uşaq mənə deyir bu sözləri ya. Dedim mən vallam nə deyim valla. Evimi yəni işığını söndürmə yine. Dedi ana yox mən şəhid olacağım. Ağıl deyə mənə dedi ki ağlamayasan başını həmişə dik tutasan. Sən çünki sən şəhid uşaq sən gör dünyaya necə pəhləvan oğul gətirmisən. Gələn günü dedim Amit özün telefonu evdə dedim ki sən valla onun ekrana bir dənə yaxşı şəkil qoy. Dedi ona hansı şəkili qoyum sənin üçün? Dedim mən valla bir dənə öz gülən ya şəkillərindən gülərik. Bir dənə şəkil qoydu telefona. Dedim Amit bunun gözlərində qəm kədər var. Hələ gedən günü onu vaykomata yenə yola salan günü. Dedi ona bu hər dəfə ekranı açanda bu şəkil gələndə baxarsan deyirsən ki mənim bir dənə pəhlivan təki oğlum var idi. Elə ki uşağa olmuş desə Allah elə bir ki onu nə deyim, va necə deyim valla. Çox qəhrəman uşaq idi, çox qeyrətli uşaq idi, çox namuslu uşaq idi. Böyük kiçik bilən, yəni yolunu bilən idi. 19 yaşa təzə keçmişdi. Bax indi fevralın 10-u, onun 19 onun ad günüsüdür. Bu fevral gələn fevralın 10-u. Bir dənə uşağa da deməmiş ki sənin ayağın yanında, yəni ya gözün üstə qaşın var. Heç kimə, heç kimə bir yəni deyirəm ki, kaş gələ deyəydi. Valla. Heç kimə böyüklər üçün, böyüklərlə böyük, kiçiklərlə kiçiklər sizə qurban. Belənçi oğulla fəxr edirəm mən. Fəxr edirəm ki, mənim bir belə bir qəhrəman oğlum var. Mən belə bir qəhrəman oğul yetişdirmişəm. Vətənin badana getdi, torpaq badana getdi, bayraq badana getdi sizə qurban olun. Sizin gələn ayaqlarınız var olsun mənim balalarım. Sağ olun. Nə deyə bilərəm? Mənim oğlum çox qeyrətli idi. Qeyrət badana getdi. Qeyrət badına getdi mənim uşağım. Bəzi adamlar gəlir, bizə o qədər adam var, dünyada adam gəlmişdi. Deyirlər, hə, dedim, mən çıxsın da mənim oğlum kimi qeyrətli uşaq ortaya. Elə qeyrətli oğul mənim oğlum ki, getdiş vətən yolunda şəhid oldu, sizə qurban olun. Allah bütün şəhidləri rəhmət eləsin, qəbirləri nurla dolsunlar. Yenə deyirəm, fəxr edirəm, Amit kimi oğlum var mənim. Yoxdur, arada yoxdur, ancaq qəlbimdə yaşayır, ölmür. Görürsən şəkilləri, hamısı bu əllərimlə onları böyütmüşəm. Yəni o şəkillərin xəyallarını yaşayıram, sizə qurban olun mən. Hər şəkilə baxanda bir cür oxşama deyirəm ona. Bax, otağında gəlin otağını bəzəmişəm. Nə deyim sizə qurban? Bir şifonir paltarı hamısı qaldı soğuxaya. Nə deyim sizə qurban? O şifoniri ancaq imin onun paltarları üçün almışam. Bu evdir, onun üçün eləyirdim ki, bir dənə qızdır, rast edir, o da gələ bilmədi sizə qurban. Nə deyim mən? 3 ay 23 gündür öldürürəm özümü, gəlmir. Ancaq o ölmüyüb, mənim ürəyimdə yaşayır o sizə qurban. Böyüklərdən üzr istəyirəm. Mən onlarda bax görsəm daha yaşamaq duram. Nə deyə bilərəm başdaq bu? Nədir? Heç nə daha deyə bilmərəm mən. Allah səbir versin sizə yenə ana. Təbii ki elə qeyrətli oğullar gedib şəhid olurlar. Onlarda o qeyrət olmasaydı, onlar döyüşdə də iştirak eləməzdilər. Elə şəhidlik məqamı da elə bir məqamdır ki ona layiq olmayan insanlar da şəhid olmurlar. Allah yenə də rəhmət eləsin. Allah bütün şəhidlərimizi rəhmət eləsin. Sizin kimi Azərbaycanda bu dəqiqə bu müharibədə 3000 ana var ki, övladını itiriblər. Hamı üçün ağırdır. Hamı barışa bilmir. Amma həyat davam edir. Yəni deyirəm, o övladların xatirinə yaşamaq lazımdır. Möhkəm olmaq lazımdır inşallah. Allah ailənizə can sağlığı versin inşallah. Qızınıza inşallah. Nəvələriniz olsun ki, şəhidimizin xatirəsini onlar yaşatsınlar. Çox sağ olun. Sağ olun, sizə qurban. Amit elə qeyrətli oğlandı ki, bütün qohumlarını, bütün kəndin başını hamısı dikbaş elədi. Yenə deyirəm, oğlumla fəxr edirəm mən. Belə bir pəhləvan oğul yetişdirmişəm, vətən yolunda öz canını qurban verdi. Sağ olun, mən balım. Allah sizdən də razı olsun.
Gələn aylarınız var olsun sizə qurban. Sağ olun, çox sağ olun.